Salam, hər vaxtınız xeyir. Bugün sizlə Dövlət İmtahan Mərkəzinin magistratura səviyyəsi üzrə keçirdiyi sınaq imtahan suallarına baxacağıq. Deməli, vaxt itirmədən başlayaq suallarımızı. Deyir, aşağıdakı fraqment hansı qrupa məxsusdur? Bu sual Word-la bağlıdır. Bunu bura qeyd eləməyi unutmuşam. Word-la bağlı olan bir sualımızdır. Aydın məsələdir ki, bu illustration bölməsidir. Word-ün daxilində, belə deyək də, elə illustration qrupudur. Buradadır. Diqqətli baxası olsa əgər biz bura insert tabının içərisində illustration qrupudur. Deməli, ona görə də 1-ə gələcək nə? B variantı. Sonra deyir, hipermətnlərin ötürülməsi protokolu hansıdır? Hipermətnlərin ötürülməsi protokolu. Hipermətnlərin ötürülməsi protokolu bunu işarə edin. Hə. Hipermətnlərin ötürülməsi protokolu. Bax, bu www ümumiyyətlə internet xidmətidir. SMTP belə deyək də elektron postun ötürülməsidir. Popusyonun qəbuludur. FTP faylların ötürülməsi, bu da HTTP hipermətnlərin ötürülməsi protokoludur. Düzgün cavab B variantıdır. Üçüncü sual. Düzgün variantı seçin. Gəlin görək düzgün variantımız hansıdır? Təhlükəsiz palitrada 256 rəng çaları olur. Təhlükəsiz palitrada, bəli, 256 rəng çaları olur. RGB rəng modelində o belə deyək də 232 rəng çaları olur. Daha doğrusu 224 rəng çaları olur. 24 dərinlik olurdu. CMK-da 32 dərinlik olurdu. 232 rəng çaları olurdu. Turukala ilə RGB rəng modeli idi. Təhlükəsiz palitrada isə 256 rəng çaları olurdu. Dərinlik 8 olurdu. HSP-də də high-color'da, yəni 16 bit dərinlik olurdu. 216 ümumi rənglərin sayı olurdu. Deməli, biri 1-dir. Additiv təsvirlərin yaradılması üçün RGB və HSP rəng modellərindən istifadə olunur. Bu da düzdür. Poliqrafiyada təsvirlərin sürətli çapı üçün CMP rəng modelindən istifadə olunur. Tutaq ki, başa düşmədim. Bax, 5-ciyə bax. Təhlükəsiz palitrada 1024 rəng çaları olur. Təhlükəsiz palitrada 256 rəng çaları olur. Ona görə bax, getdi mi? Bu getdi. Sonra deyir ki, subtraktiv təsvirlərin yaradılması üçün RGB rəng sistemindən istifadə olunur. Additiv təsvirlərin yaradılması üçün ondan istifadə olunur. RGB rəng modeli additivdir. Belə deyək də, qara rəngin üzərinə hər hansı başqa digər rəngləri gəlməklə alınır. Ona görə burada düzgün cavab 1, 2, 3-dür. Başa düşdüm? Yəni, subtraktiv deyil RGB rəng modeli. CMP rəng modeli subtraktivdir. Düzgün cavab B variantıdır. Daha sonra, deyir, bu da köhnə sualdır. View Excel-dən söhbət gedir. View tabının icrası ilə mümkün olan əməliyyatları seçin. Excel açası olsa, iş kitabını gizlətmək, göstərmək, bəli, bu da mümkündür. Diqqətli baxası olsaq əgər biz bura, View-nun daxilində, bax, burada diqqətli baxsız hide əmri var. Bu, vərəqin yox, kitabın gizlədilməsidir, təmin edir təmiz. Onu burası olsa, iş kitabı gizlənir. Vərəq yox. Deməli, bu mümkündür. Birinci düzdür. Görünüş rejimini dəyişmək, bu da mümkündür. Aydın məsələdir ki, bu hər ofisdə View-nun tərkibindədir. Burada düzgün cavab elə bu da düzdür. İkincini də götürürük biz. Aha, deyir vərəq. Baxın, View tabından biz vərəqlə bağlı iş görənmərik. Vərəqlə bağlı iş adətən home tabında olur. Kitabı yadda saxlamaq aydın məsələdir ki, faylın save bölməsindədir. Bax, burada. Save yaxud save as. Eyni addan save, fərqli addan save as yadda saxlayır. Save-in 2 sayı olur, Ctrl S idi. Save as-in ki, F12 düyməsidir. Düstur sətrini gizlət, görsət. Bu mümkündür, bəli. View-nun daxilindən, biz əgər bura baxası olsa, burada düstur sətri, formula var. Bunu gizlədib, görsədə bilərik. Doğrudur, yəni. Bu da doğrudur. Deməli, nə oldu? Düstur sətrini gizlət, görsət, düzdür. Vərəqin adını dəyişmək home tabından mümkün ola bilər, səhvdir. İş vərəqinin tor xətlərini gizlətmək, göstərmək. Bu da mümkün ola bilər Excel-də, View-nun daxilindən. Deməli, biz daxil oluruq, bax, bura. Deməli, tor xətlərin gizlədilməsi, göstərilməsi. Görürsünüz, diqqətli baxası olsanız, belə bu buradadır. Deməli, nədir? Bu da düzdür. 1, 2, 5, 7. Yəni, D variantı. Klaviaturadan mətn üzərində
Redaktə iş aparmaq üçün düzgün bəndləri seçin. Mouse vasitəsilə seçib yeni mətni daxil etmək. Burada klaviatur iştirak edə bilirsiniz. Deməli, kursor seçilmiş mətn üzərində gətirib backspace düyməsini vurmanla ola bilər. Redaktə işi. Klaviaturanın oxlarından istifadə etmək, kursorun göstərisini gətirib simvolları daxil etmək. Biri də bu ola bilər. Bunun da əlaqəsi yoxdur. Bunun da view tabından da yenə mümkün deyil. Elə 2 ilə 3 olur. PowerPoint-a aid doğru genişlənməni seçin. PDF PowerPoint-a aid deyil. Bu PSTX-də aid deyil. Yenə PDF-də getdi. Yenə PSTX-də getdi. Cavab B variantıdır. PowerPoint-in genişlənmələri ümumiyyətlə biz burada bunu necə görə bilərik? PowerPoint-in genişlənmələri fayl bölməsinə daxil olaraq exportun içərisindən buradan PowerPoint 2019-a aid genişlənmələri təyin edə bilərik. Bu PPTX-də normalda, yəni necə deyim, ən son versiyanı təyin elədik. Yəni ən sonuncu görünüş rejimimizdə, yəni Word 2019, PowerPoint 2019-un görünüş rejimidir, təzə görünüş rejimidir. Bu köhnəsidir, PPT-dir. Bu onlayn mənbələr üçün ODP-dir. Bu isə şablonudur, POTX-dir. Bu da PPSX. Bu nümayişdir. Şovdan tutmaq olar ki, bu nədir? Nümayişdir. Yadımızda qalsın. Bu da bilir. Qaldığımız yerdən davam edirik. Deməli, bir növ neçənci suala baxaq. 7-ci suala baxaq. Bu 7-ci sual keçən imtahana düşən ilə deyim, öz sınavına sualdır. Sadəcə orada yuxarı sərlövhədən danışır. İndi aşağı, yəni əlavə olunmasından danışır. Deyir, aşağıdakı formatlaşdırma elementlərindən hansılar sənədin aşağısında yerləşən səhifə nömrələrinə tətbiq edilə bilər? Format shape. Sən belə deyək də, səhifənin nömrəliyəsi olsan əgər, səhifənin nömrəliyəsi olsun. Yəni deyir, səhifə nömrələrinə tətbiq oluna bilər də. Buradan tutaq ki, nömrəliyini bildikdə səhifənin başladığı nömrələməyi. Bax, bölmədi. Burada deyir, tətbiq olunar aşağıdakılardan hansı. Sən ora hər hansı bir fiquru, belə deyək də, əlavə edəməzsən də. Yəni, bilmir, format shape ona görə getdi. Bu oldu, onu qalın yazarsan da, aydındır, mətn üzərində iş görürsən axı. Sonra, wrap text-də mümkün deyil. Orada gələn hansı bir sətr varsa, sətr arası məsafəni də təyin edirsən. Bir də ki, nədir? Text alignment onun düzləndirilməsi. Mətn olduğuna görə orada, ona görə 2, 4, 5-dir. Verilmiş fragmentdə neçə səhifə çapa gedər? Tək səhifələrdən söhbət gedir amma. Diqqət eləsəz, burada yazmayıb onu, amma özü yuxarıda yazıb onu. Ona görə də print məsələlərine diqqət edilmək lazımdır son dərəcə. Baxıram ki, bunlardır çapda. 1, 3, minus 10. Düzdür. Deməli, buradan tək səhifələri götürəsi olsaq, 1, 3, 5, 7, bir dənə 9. Bunlar çapa gedər də, düzdürmü? 1, 2, 3, 4, 5-dir. 5-i 1-ə bölərsiniz. 5, one sided sözünə görə. Təzdən kopya sayda neçədir? 2. 5 də 2-də neçə eləyər? 10. Sonra, verilmiş ifadədə C2 xanasının qiymətini hesablayın. Bax, diqqətli baxası olsaq biz bura. A1 vuraq B1. A1 neçədir? Bir dəqiqə yaxınlaşdırın. Rahat işləyək. Deməli, A1 vuraq B1. A1 neçədir? A1 1, 3-dür. B1 neçədir? 1-dir. 3-ü 1-ə vuranda neçə eləyər? 3. Bura qeyd edilər. Bunu yadında saxlayın. Bunu kəsim götür, mən yaxşısı sərgəli format izah edək. Deməli, belə biraz keyfiyyətli olmuş. Hə. Deməli, baxsaq əgər biz bura A1 vuraq B1, 3-ü 1-ə vurdum, neçə elədi? 3. Deməli, bizim A2-miz neçədir? 3. A2 çıxaq B1, A2 neçədir? 3 tapsan desən. 3. B1 neçədir? 1. 3-dən 1 çıxanda neçə eləyir? 2. 2-dən 2 neçə elədi? 4. Deməli, B2-miz neçədir? 4. İndi gələk buna baxaq. A2 üstə gəl B2. A2 neçədir? A2 3-dür. B2 neçədir? 4-dür. B1 neçədir? 1-dir. 3 ilə 4-ün cəmi eləyər. Belə deyək, 7. 1-ə də vursan eləyəcək 7.
A1 üstə gəl B1. 3-ün üstə 1 gəlsən 4. 4 düzdür. 4-ü 2-yə 4 elə düzdürmü? 4-ü indi 2-yə bölsən neçə eləyəcək? 2. C1 neçə idi? C1 də 7 idi. 7-dən də çıxsam 2-sini düşəcək 5. Burada. Davam edək. Növbəti sualımızdan davam edək. Dev driver nədir? Bu sual keçən il sonuncu magistr imtahanına da düşmüşdü. Neçə dəfə də qəbula düşmüşdü. Driver periferiya qurğularının işini idarə edən proqramdır. Driver xarici qurğunun işini idarə edən proqramdır. Kontroller isə xarici qurğunun işini idarə edən mikrosxemdir. Deyir ki, slaydların nümayiş vaxtını hansı əmrlə tənzimlənir? Nümayiş vaxtı hansı əmrlə tənzimlənir? Deməli, biz belə deyək də, slaydlarımızı nümayiş elətdirəsi olsaq, slayd daxilində, necə də elə gözləyin görün, slaydların nümayiş vaxtı hansı əmrlə tənzimlənir? Hə. Deməli, bax, biz slaydlarımızı nümayiş elətdirəsi olsaq əgər, bir növ slayd daxilində biz əgər obyekti nümayiş elətdiriksə, animationa, slaydın özünün nümayişindən söhbət gedirsə, animasiyasının söhbət, transition'a müraciət edirik, düzdür? Deməli, deyir ki, slaydın, nə deyir? Slaydların nümayiş vaxtı hansı əmrlə tənzimlənir? Burada elə bil, sualda biraz səhvlik olub, ya nəyisə qeyd eləməmişəm. Bu resourcing time'dir. Hər bir slaydın nümayişinə özünə vaxt təyin edirsən. Düzgün cavab A variantıdır. Nəsə elə bil çatışmazlıq olub, oradakı ilə nəsə fərqlik var. Resourcing time. Hər bir slaydın nümayişinə özün vaxt təyin edirsən. Düzgün cavab A variantıdır. Yəni, onu da biz buradan təyin edirik də, PowerPoint. Slide show'un daxilində, bax, bu əmrimizdən hər bir slaydın nümayişinə vaxt təyin edə bilərik. Düzgün maskanı seçin. Orada səhv eləmirəmsə obyekti deyirdi, ona görə deyirdim bunu. Slayd daxilindəki obyekt. Düzgün maskanı seçin. Biz öyrənmişik ki, sual işarəsi bir simvol əvəz edə bilər. Ulduz işarəsi çox simvol əvəz edə bilər. Bir simvol da əvəz edə bilər. Boş yerdə yazıla bilər də. Yəni, boşluq da əvəz edə bilər. Deməli, baxaq görə indi nə olacaq. Bax, burada S, S. S-dən sonra T hərfi, bir dənə boşluq, bir dənə T hərfi. Amma diqqət edəsə, sual işarəsi 2 dənədir. Burada da 3 simvol var. Ona görə birinci pozur. Birinci getdi. Yəni, sual işarəsinin hər biri bir simvol əvəz edir. İkinci isə düz gəlirik. D-dan sonra o hərfi birini əvəz edib, C hərfi birini. Amma birinci isə düz gəlmir. Deməli, nədir? Ona görə bu getdi. İkinciyə baxaq. Test S, T hərfi bu, altdan xətt. T hərfi də bir dənə bax, bunu əvəz edib. S yazıb, T hərfi, bir də bu, düzdür bu. Yəni, 2 dənə simvol var da, S-dən sonra. Bir A, bir T hərfi, bir də boş, altdan xətt. 1, 2-dir. Sonra baxaq, S, T hərfi, altdan xətt 1. Diqqətsən, burada 3 simvol var. Amma bizim 2 dənə sual işarəmiz var, ona görə bu səhvdir. Jest, bax, burada S, T hərfi, altdan xətt, düzdür. P hərfi, düzdür, bu düzdür. Sonra baxaq görə, jest. Burada da 3 dənə simvol var, yenə, o pozur. Bu da getdi. Test, bax, T hərfi, altdan xətt, bu düzdür. S-dən sonra 2 simvol olmalı, S sözündən sonra. S sözündən sonra 3 simvol var, bu da getdi. S sözündən sonra çoxdur. Ona görə 2, 4, 6, 2, 4, nə istəyir bizdən? Düzgün maskanı seçin. 2, 4, 6. Ola bilsin, düzgün olmayanı seçin deyir. 1, 3, 5, 7, 8. Yəqin ki, mən onu belə deyək də səhv qeyd eləmişəm orada. Hə, düzgün. Bizə də elə gözləyim, bir də baxın, bəlkə gözümdən nəsə qaçıb. 2, 4, 6. Hə, bəli, orada yəqin düzgün olmayan istəyir. Mən düzgün maskanı seçmişəm. Ona görə də 1-dir, ödənməyən 3-dür, 5-dir, 7-dir, 8-dir.
1, 3, 5, 7, 8. Bu da 1-i də qeyd edəyəm yəqin. Ödənməyəm. Test. 2 dənə sual işarəsi. Bəli, bəli. 1, 3, 5, 7, 8. Aha. Burada da qeyddə nəsə səhv eləmişəm. Növbətiyə baxaq. Aşağıda verilənlər bazasının cədvəlindən bir fraqment verilmişdir. Deməli, belə bir fraqment verir. Şərtini ödəyən hansı yazılar var? Baxası olsaq biz buna riyaziyyatı kiçik olsun coğrafiyadan. Riyaziyyatı coğrafiya kəsək götürən yaxşısı. Elə işləyir. Bircə dəqiqə. Müəyyən şeylərdə qeyd edəndə səhv eləmişəm yəqin ki. Yəni, burada gəlib qeyd edeyim. Riyaziyyatı kiçik olsun coğrafiyadan. Riyaziyyatı coğrafiyadan kiçik olanlar hansılardır? Bax, 49, riyaziyyat coğrafiya. 59, 49. Birinci kiçik deyil. 65, 48. Riyaziyyatı, üzr istəyirəm. Birinci kiçikdir. 49, 59. Biri 1-dir. Coğrafiya neçədir? 59-da kiçikdir. Sonra baxırıq buna. Deməli, riyaziyyatı coğrafiyadan kiçik olanlar. Biri ikincidir. Sonra, riyaziyyatı coğrafiyadan kiçik olan biri üçüncüdür. Daha sonra, biri dördüncüdür. Bir də riyaziyyatı coğrafiyadan kiçik olan dördüncü yazdıq. Bu kiçik deyil. Bir də altıncıdır. Qeyd elədik. And yazdıq burada. İndi baxaq. Bu not bunun qabağındadır. Keçən mötərizənin içərisində. Riyaziyyatı böyük bərabər olan ədəbiyyatdan hansılardır? Riyaziyyatı ədəbiyyatdan böyük bərabər olanlar. Riyaziyyatı ədəbiyyatdan böyük bərabər olanları seçib yazası olsaq, riyaziyyatı ədəbiyyatdan. Birinci deyil bu. Biri ikincidir. Düzdür. Riyaziyyatı ədəbiyyatdan böyük bərabər olan. 48, 46. Sonra 71, 57. Biri üçüncüdür. Sonra 59, 74. Bu deyil də. 71, bu ödəmədir. Bu tərsinədir. 77, 36 var. Riyaziyyat böyükdür də ondan. Biri 5-dir. Sonra baxırıq ki, riyaziyyat ədəbiyyatdan və 86, 21. Bu da 2, 3, 5, 6. İndi or yazıram. Coğrafiyası bircə dəqiqə, informatikadan böyük bərabər olanlar. Coğrafiyası informatikadan böyük bərabər olanlar hansılardır? Görək. Coğrafiyası informatikadan böyük bərabər olanlar 59, 73. Bu deyil. 65, 26. Bax, biri budur. Biri 2'dir. İnformatikadan böyük. Sonra üçüncü. Bu deyil. Dördüncü də deyil. Coğrafiyası informatikadan böyük bərabər olan. Bax, coğrafiyası informatikadan birinci deyil. 59, 73. 65, 26. Biri 2 deyil. Biri üçüncü. 77, 86. 3 də deyil. Altıncıya baxaq. Dördüncüyə baxaq. 66, 82. Bu da deyil. 28, 49. Bu da deyil. 95, 64. Bax, biri 5, 6. 2. İndi bunların oru nə olacaq? 2, 3, 5, 6. İndi not var da, görürsünüz də, ümumilikdə bunun qabağında. Bunun əksini olacaq, not varsa. Aldığımın tam əksini götürəcəm. 1, 4, başqa var. 1, 4. İndi gəlib mən ikisinin əndini tapası olsam, 1, 4. İkisinin əndini eləyəcək. Elə 1, 4. 2 dənə yazı var. Hansı yazılar oldu? Birinci və dördüncü. Əgər səhv eləmədik, düz yazdıq. 1, 4. Növbəti sualımıza baxaq. Adi sadə algoritmdən biridir. Deyir, algoritm əsasən x-i müəyyən edir. Bax, diqqətli baxası olsaq, x neçədir? 2-dir. Baxıram ki, x 2-dir. X bərabərdir, x vurar x. 2, 2-yə vurdum, 4 elədi. X bərabərdir. 4 vurulsun, 4 vurulsun, 4. Neçə eləyəcək? 4 dəfə 4, 16. 16-yı 4-ə vuranda da 64. Həmişə bax, x 2 idi, düzdürmü? X-i gəldim, x-a vurdum, 4 elədi. Həmişə sonuncu qiymət götürülür. 4. 4-ü də 3 dəfə bir-birinə vuranda eləyəcək 64. Düzgün cavab 64. 15-ci suala baxaq. Deyir, doğru olmayan müəyyən edin. Doğru olmayan.
Ekranlaşmamış burulmuş cütlü kabel xarici təsirlərə qarşı zəif qorunur. Bəli, burulmuş cütlü kabellərin iki növü var. Ekranlaşmış, ekranlaşmamış. Ekranlaşmış üzərində fəaliyyət olur, kənar təsirlərdən qorunur. Amma ekranlaşmamışın üzərində fəaliyyət olmur, kənar təsirlərdən qorunur. Bir. Koaksal kabelin iki növü var. Ölçüsü 0,5 cm, ölçüsü 1 cm. Burada da deyir, ekranlaşmış, ekranlaşmamış növ var. Yəni birinci düz idi. İkinci amma səhvdir. Yoğun koaksal kabelin ölçüsü 0,5 cm-dir. Deməli, bu da səhvdir. Optik lifli kabel ulduz və dairə topologiyasında istifadə olunur. Optik lifli kabel. Optik lifli kabel, bəli, ulduz və dairə topologiyasında istifadə olunur, düzdür. Optik lifli kabel informasiya işıq siqnalından ötürür. Bu da düzdür. Elektrik siqnalından ötürür. İşıq siqnalından ötürür. Cavab burada səhv olan koaksal kabelin iki növü oldu. Ekranlaşmış, ekranlaşmamış. Yoğun koaksal kabelin ölçüsü 0,5 cm-dir. Bu da 2 ilə üstür. Burayı da bunu da anlayaq və başa düşür. Növbəti sualımıza baxaq. Doğru olmayan istədiyinə görə. Şifrələnmənin növlərini seçin. Bax, şifrələnmənin növləri deyəndə, yəni bu şifrələnmə elə bir şifrələnmədir ki, Wi-Fi təhlükəsizliyi ilə bağlı bir sualdır. Bu informasiya təhlükəsizliyi yeni çalınmış mövzu ilə bağlı olan bir sualdır. Şifrələnmənin növlərini seçin deyəndə bu necə deyim, məlumatı qarışdırır, göndərir ki, qarşıdakı şəxs onu başa düşmür. Bu şifrələnmə yəni Wi-Fi-yə parol qoymaq demək deyil. Sadəcə olaraq bu məlumatı qarışdırıb göndərir ki, qarşıdakı şəxs onu başa düşməsin. Biri 2-dir. Biri web deyil, webdir. Bir də WPA 2-dir. 2, 4, 6 düzgün cavab C variantıdır. Dövlət idarəetmə orqanlarının və cəmiyyətin İKT-dən istifadə etməklə qarşı layihəsinin təmin edilməsi necə adlanır? Elektron hökumətdir bu sualın cavabı. Elektron dövlətlə bağlı bir sual. 18-ə baxaq. Mərtəbəli tak tezliyi yerinə yetirilən əmrlər sistemi hansı qurulun xarakteristikalarıdır? Bu, belə deyək də, mərtəbəli tak tezliyi aydın məsələdir ki, hamımız bilir ki, prosesora. Konseptual tab hansı obyekt daxil etdikdə açılır? Funksiya daxil edəndə heç bir tab açılır. Bax, şəkil əlavə edək gəlin fiqura. Excel-ə. Excel-ə mən hər hansı insert tabından hər hansı bir şəkil əlavə olsam, ya fiqura əlavə edəsi olsam, diqqət eləsəz görərsiniz ki, əlavə olaraq format açılır. Məsələ bu. Biri nədir? 3. Bu aydın məsələ. Fiqura əlavə edəndə də açılır. 4. Bir də diagram əlavə edəndə açılır. Baxın, bura zəhmət olmasa, bax. Burada yazmışam bir diagram qurum, 7. Burada yazmışam 9-da. Diagram qurmaq üçün onun sütunu təyin edək. Və diaqramımızı quraq. Hanı diaqramı görürəm? Deməli, diaqramı əlavə edəsi olsa, görərəm ki, bax, bu qaydada əlavə hansı tab açılır? Çap dizayndan format. Burada da düzgün cavab ona görə biri 3-dür, biri 4-dür, biri də 6-dır. Yəni, B variantıdır. İnformasiyanın növlərini müəyyən edin. İnformasiyanın mətn tipli növü var, 7 dən növ var. Səs var, qrafiki var, ədədi var. 2-dir, 3-dür, 5-dir, 7-dir. Daxili yoxdur, çıxış yoxdur, giriş yoxdur. 2, 3, 4, xaricdə yox. 2, 3, 5, 7. Cədvəldə deyir, asli kod cədvəlindən bir hissə verilmişdir. Və 2021-ci il imtahanında qəbul imtahanına düşmüş sualdır. Gəlin görək nə deyir. Deyirəm, bunu götürək. Aha. A simvolunun 16-lıq kodu hansıdır? Bax, bu tip məsələlərdə mən nə edəcəm? Konkret sizə bir düstur deyim, onunla yazın. Bax, ASCII kod cədvəli ilə kodlaşdırılır ki, kiçik hərflə böyük hərf arasında 32 qədər fərq var. Yəni, kiçiyə bərabərdir. Böyüyə plus neçədir? 32-dir. A simvolunun 16, böyük A simvolunun 16 kodunu müəyyən edir. Bu da 10-luqda düzdür. Ha, aldığımız cavabı sonra biz 16-lığa keçirəcəyik. Bax, kiçiyə bərabərdir. 97 bərabərdir. A-mız neçədir? A-mız. Böyük A-mız. Böyük A-mız sualdır, yoxdur. Üstə gəl 32. Böyük A bərabərdir. 97-dən 32 çıxsam neçə düşər? 65 düşər. İndi sən onun
onluq kodunu tapırsan, onluq. Sənə 16-lıq lazımdır. Ona görə onluq sayı istəyirsən, 16-lıq sayı istəyirsən keçirsən. 65-i bölərsən 16-ya. 4 dəfəsi 64, 1. 41. Düzgün cavab B variantıdır. Burayı da bundan anlayın. Aha. Uyğunluğu müəyyən edin. Aparat vasitələri, hesab məntiq imkanları, proqram vasitələri. Bu, kompüterin arxitekturasına aid olan bir sualdır. Biz əgər bura baxası olsaq, görərik ki, kompüterin hesab məntiq imkanları nələrə aiddir, aparat vasitələri nələrə aiddir. Təşkil sözünü dedim, harada görsə sarı aiddir, aparat vasitələrinə aiddir. Kompüterin strukturu, yaddaşın təşkili, giriş çıxışın təşkili, idarəetmə prinsipləri. Bu, aparat vasitələrinə aiddir. Hesab məntiq imkanlarını, əmrlər sistemi, verilənlərin formatlanması, işləmə sürəti. Proqram vasitələri, əməliyyat sistemi, proqramlaşdırma dilləri, tədbiri proqram təminatı, bunlara aiddir. Deməli, aparat vasitələrinə aiddir nələr? Bax, yaddaşın təşkili. Birə gəlir ha. Hesab məntiq imkanlarına bax. Burada işləmə, hesab məntiq imkanları nələr aiddir? Bizə də elə görsədim, bir də yadımda düşsün. İşləmə sürəti hesab məntiq imkanlarına aiddir. İdarəetmə sistemləri aparat vasitələrine aiddir. İşləmə sürətdə nəyə aiddir? Hesab məntiq imkanları. 2-yə A, 2-yə B daha doğrusu. Proqram vasitələrinə. Proqram vasitələrinə nələr aiddir? Proqram vasitələri proqramlaşdırma dilləri aiddir. Bir də əməliyyat sistemləri aiddir. 2-yə gəldi, 3-ə gəldi C, Y. Görək D nə aiddir? Kompüterin strukturu bu da aparat vasitələrinin elə tərkibindədir. Kompüterin strukturu, bax görürsünüz. Deməli, burada nə olacaq? Deməli, D variantı. D, həm də D. 1-ə A, D, 2-yə B, 3-ə C. 23-cü sualımız Windows 11 ilə bağlı olan sualdır. D, sütun üzrə əlifba sırası ilə düzülür. Burada elə bir belə deyil. Bu formada verib, burada da bunu belə verib. Sütun üzrə əlifba sırası ilə düzülür, heç bir xüsusiyyət görsənmir. Bu list. Qoy bunu görsədik. Bizim də yadımıza düşsün. Deməli, biz əgər buna baxası olsaq, bizə dəqiqə açılsın. Bizə dəqiqə gözləyək. Bax, biz bunu düzəlsi olsaq əgər. List. Bura baxın. Sütun üzrə əlifba sırası ilə düzülür, heç bir xüsusiyyət görsənmir. Smallda isə bu sətr üzrə əlifba sırası ilə düzülür. Deməli, 1-ə gələcək nə? B variantı. Piktogramlar kiçik ölçüdə əlifba sırası ilə əks olunur. Eyni zamanda bu rejim çərçivəsində hər bir fayl obyekti, adı, ölçü tipi, son düzəliş tarixi. Bu sözdən tutmaq olar ki, elə detailsdir. Ən çox xüsusiyyət görsənən rejimdir və bir növ bu rejimdə deyirdi ki, filtrdə tətbiq eləmək olur. Bax, bu format. Ad, son dəyişir tarix, tip, ölçü. Hamısı görsənir. Deməli, nə oldu burada da? Baxası olsaq onlar təzədən 2-yə piktogramlar deyib, kiçik ölçüdə olur, əlifba sırası ilə əks olunur. Eyni zamanda bu rejim çərçivəsində fayl obyektin adı, ölçü tipi, son düzəliş tarix haqqında məlumat olur. 2-yə gəlir nə? C variantı. Burada yadımızda saxlayırıq. Obyektlərin piktogramları orta ölçüdə olur, əks olunur və əlavə olaraq hər birinin sağında tipi və ölçüsü haqqında informasiya özündə əks olunur. Bu, belə deyək də, hansı rejimdir? Bu, tiles rejimdir. Sağ alt küncündə görsənirdi hər şey. Bax, görsəniz. Ümumiyyətlə, bax, bunları bir dənə sizə görsədəsi olsam, extra large icon çox böyük görsənir. Heç bir xüsusiyyət görsənir. Large icon böyük görsənir, medium normal görsənir. Small kiçik görsənir və düzülüş sətr üzrə əlifba sırası ilə olur. List sütun üzrə əlifba sırası ilə düzülür. Yenə smallda da heç bir xüsusiyyəti görsənmir əlbəttə. Detailsda 4 dənə xüsusiyyət görsənir. Ad, son dəyişiklik tarix, tip, ölçü. Deməli, nədir burada? Detailsda burada. Tiles-da isə hər şey sağ alt küncündə görsənir. Content bunu belə yadda salıram ki, Azərbaycan dili dəftərdir sanki. Bax, quruluşundan belə tutmaq olur. Deməli, 1-ə gəldi B, 2-yə gəldi C, 3-ə də nə oldu? Tiles. Yəni D. 1-ə gəldi B, 2-yə gəldi C, 3-ə də gəldi D. B variantı. Düzgün olmayan fayl adını müəyyən edin. Biz öyrənmişik ki,
Failin adında sual işarəsi, ulduz işarəsi, kiçikdir xəttin uçalı, kiçikdir böyük işarəsi, dırnaq işarəsi, iki nöqtə. Bunlar failin adında istifadə oluna bilir. Ondan başqa biz öyrənmişik ki, elpiti 0, elpiti -9 arası, kom 0, kom 9 arası, kon tək. Bunlar istifadə oluna bilməz. Aux istifadə oluna bilməz. Null istifadə oluna bilməz. Pırın istifadə oluna bilməz. Burada da diqqətli baxsaq, baba diqqət edin, konun yanında nə istifadə var? Onca bu işlənər. Bu da olar, bu da olar, bu da olar. Bir də Y variantı olmaz. Aksesin əsas obyekti deyil. Bax, cədvəl aksesin əsas obyektidir. Formada, hesabatda, modulda, makrosda, hamısı sorğuda aksesin əsas obyektidir. Burada filtr onun əsas obyekti deyil. Yəni demək. Bu da belə.